Salam, hər vaxtınız xeyirli olsun əziz və dəyərli izləyicilərimiz. Yeni bir avtomobilimizlə qarşınızdayıq. Toyota Auris 1.5, əstağfurullah, 1.4 turbo dizel mühərrik, mexaniki sürətlər qutusu. Avtomobilimiz çiçəkdir ha. Baxın. Salon tərtəmiz, səliqəli. Cəmi 265 min yürüşləndir avtomobilimiz. Kosmetik heç bir işi yoxdur. Sahibinin dediyinə görə mühərrik, sürətlər qutusu, xadaboy əla vəziyyətdə. Təkərləri əla. Texniki baxışı yerində. Sığortası yerində. Heç bir problemi yoxdur. Avtomobilimiz hazır kreditdədir. Özü də kreditlə elə bir şərtlə verilir ki, yəni bu maşını təzə alıb aparıb hansısa banka salsaz, bundan baha gələcək. Yəni ondan əmin ola bilərsiniz. Başımla da cavab deyəm buna. 2000 ödənişi, 300 manat bizim ofisin zəhmət haqqı, 24 ay 500 manatla təklif olunur. Avtomobil çiçəkdir ha. Çiçək, dosta qardaşa qismət olası avtomobildir. Tələsin. Buna qədər mənə neçə dənə adam zəng elib Corolla, Corolla, Corolla. Bu da sizin üçün Corolladır. Nə istəyirsiniz dayı? Bundan artıq nə verim? Yenə deyirəm, 24 saat ərzində əlaqə saxlaya bilərsiniz. Daima xidmətinizdəyik. Həmişə kimi kanalımıza abunə olmağı, videomuzu bəyənməyi də unutmayaq. Allaha əmanət olun. Görüşmək üzrə. Zəng eləyin, qalmayacaq.